Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Bugün səhər saat 11:35 radələrindən etibarən Xocavənd rayonunun Qırmızı Bazar qəsəbəsi istiqamətində atışma başlayıb. 7 timiz Azkaim Aza istinadən xəbər verir ki, bu barədə erməni tərəfi məlumat yayıb. Ermənilər iddia edirlər ki, atışmaya güya Azərbaycan ordusunun bölmələri başlayıblar. Lakin bölgədən gələn xəbərlərdə deyilir ki, düşmən bugün səhər saatlarında bölmələrimizə qarşı təxribata cəhd edib. Belə ki, onlar Qırmızı Bazar qəsəbəsində xidmət edən əskərlərimizin mövqelərinə atəşə tutublar. Təxribatın qarşısını almaq və düşməni susturmaq üçün cavab tədbirləri görülüb. Məlumatlara görə hazırda da atışma davam edir. Həmin hadisə ilə bağlı Telegram kanallarında video yayılıb. Onu təqdim edirik.